başqa bir şey istəyir. Özündə xəstəliyə bax. Xəstəliyə bilərəm, həkim olsun açaraq. Söz dedim də Eliza. Həkimdən nə baxın? Zəyzəz ola. Bağışlayın, bağışlayın. Üzürü sayın gəlin ki, gəldim məşgildir. Pozda mı məşgildir? Təzə desə tamaşıya hazırlaşma gedir, rüfət. Təzə süper. Rüfət, rüfət. Xoşum, hal olsun. Yəni, bir söz vermişdik ki, İmranla öz münasibətimizdə öz yerində həni işləm bağlı, öz işlərimiz davam edəcəyik. Hazırlaş günlər bizim, sənət üçün bizim var. Aha. Bundan çıxandan sonra görəcəksən. Bir də gələn həftələrdə inşallah belə proyektlər var. Yəni bu proyektlərdə də istəyir ki, maksimal dərəcə aksiv işlə biləsən. Xəlif çox da istəyərdim, tanış eləyəsən bizlə. Tamaşı da işlək edəcəksən. Sən də rəqam. Sağ ol. Emşan bəy. Mən Rəsul Əzərin bir bağlı sözləri, Rəsul bir qeyd edəm ki, bir ildir ki, burada fəaliyyət göstərirsən və mən bildiyimə görə bundan başqa idmanla da məşğulsan. İdman hansı növündür? Ağır. Yəni, ağır atletik. Neçə yaşın var? 13. Yəni, Rəsul 13 yaşı var. Düzdür. Bir də ayın 14-ü səndə yarış olmalıydı. Düzdür. O, hamıdır, Sumqayıtda. Özü burada qalışır, Sumqayıtda. Yəni, başda qalışır. Təsəvvür ki, siz nəyə fikirləşirəm, nəyə görürəm ki, insanlar var ki, həqiqətən, buradan hansı bir yerə gedməyə əlinirlər. Ədəl Rəsulun simasında görür ki, insan var ki, hansı buradan Sumqayıtlı yarışa da gedir, məşqlər Sumqayıtlı olur. Həftədə neçə dəqiqə məşqləsiniz? Həftədə bir yerə gedirsiniz. Vallaha olsun, Allahın olsun. Aynı olsun, nədə mən? Üstəlik rəqsdən də məşğul edir. Rəqsdən də məşğul edir. Yəni, mənə həqiqətən gözlərimdən bir riski gəlir. Yəni, hər bir şey eləyə bilərdilər. Yəni ki, sadəcə olaraq onu istəmək lazımdır və hər gündən sən qalq ülkələrə tuturur. Yəni, sən mən dedin, macəran benim çatırdığı şeydir. Yəni, həqiqətən alın olsun. Rəqsi də yəni, qulaq hamısın necə, o həmin də məktəbdə oxusun, nəzə? Qulaq hamısın necə çatırırsan? Həzir bir həfələrə görürsən. Rəqsi var mı da rəqsi? Həm üstəyir, ondan başqa bir sınav olsa ki, Həmislərində drift edirsən, deyil, halaldır, yəni, valmaq. Yəni ki, həqiqdən, Allahımızın kömək olsun. Yəni, bu bizim məqsədimiz olan ibarətdir ki, məqsəbət ümumiyyətlər layihəsi, o layihədir ki, biz həm idmançıları çəkirik, həm öbür insanları çəkirik. Yəni, fərq etməz hansı bir sahədə insan olsun ki, bizim sadəcə bunun məqsədimiz olan ibarətdir göstərək ki, hər bir insan hər bir şəraitdə istəsə, biri istəsə, hər şeyi əldə edə bilər. Biz məsələn, Yumrandan çox motivasiya aldı. Ondan ki, mənim mamam verilişlər hamısına baxır. Ən çox hələ sənə verilişi xoşuna gəldi. Deyir, həm verilişdə ağladığında deyil, həm güldüyündə deyil. Xoşunda hər şey olur da verilişdə. Yəni, çox həqiqətən kim baxmıyorsa, baxa bilər də. Yəni, gələ bir veriliş idi ki, mən özüm o verilişdən çox şey öyrəndim. Ümumiyyətlə, insan var ki, mənim özümdə də olur ki, birdən görsən ki, bu şeylər müqəti olur ki, adıqda da bir məsələyə görə ki, nəsə, yolu, proqqadaslar müqəti olsun. O tək küləşdiyi üçün ki, aşkına bu xırda bir, həyatlı xırda bir məsələdir. Var insanlar, hansı ki, onların daha bir dərdlər var. Ancaq o insanlar sənin parçasıdır. Həyatı daha yaxşı yaşayırlar. Yəni, mən bu, həmin o məsələləri mən Yumranda gördüm, danışanda, həmişə söhbət edəndə alır bu pozitiv olur. İndi gəldim bura, Rəsulda gördüm yəni bu pozitivi. Və həmin pozitivi də yəni, sizə hamıya göstərib, buradan çatdırım ki, yəni həyat həqiqətən hər şey o imkan üstündə, pul üstündə düzdür, bu vacib olan aspekti amildir. Yəni, pulsuz yəni, yaşamaq mümkün olsa bir şey deyil. Nə vacib olan tərəflərdə var, həqiqətən onda insan özü gələrdə onu görüb dərk edir. Görməyə, görməyə, mən danışsam belə bir Rəsul var idi orada. Yumranlı, yəni insan onu başa düşə bilməz. O insan gedib bir gərçək, özü görürsün, normal 100 var. Özü görürsün, bir Yumranlı, bir dənə bir dənə Yumranlı. Bak, görür, necə insan? Necə, necə, başqa şübə edin olur. Sən məncə, o, ha. Gördünüz, süper, əla. Rəsul ayın oturdu inşallah. Sən yenə bir xəttik şey gibiyim, hal-hazırda. Kontraktiyyəm. O rəqəri əsər. Sürprizimiz var da İmran'a. Demir dərsiniz mənim mənim mənim. Dəqiq. Zaman tərəfəsi fikirlər ona görə. Yəni, kələqət istəməz, sınav edin. Yəni, bir şey yox. Gedək, yəni, məşru bitdirsə, gedək. Rəsul, sağ olun, tanış olmalı. İnşallah görüşəcək. Oldu, çox sağ olun. Baxınız, sağ olun. İnşallah görüşəcək. Sağ olun, sağ olun. Sağ olun, sağ olun. Sağ olun, Rəsul, sağ olun. Görüşəcək. Görüşəcək.
PR, elə bil ki, həqiqətən fransızsan da. Sən dəcə geçsən, Fransaya geçsən, pul qarşılarsa verərlər. Geyimimin zadımı hamısını özün eləmiş. Saqqalım, hamısını. Yəni, eksklusiv olaraq motivatordur. Hələ bir video da var. Hələ bir can da qoy baxa. Hələ, deməli, video sən başlasanım. Mən, deməli, həkiməm. Gəlmişəm Qarabağa o vaxt. O vaxtı da Qarabağ cəmatı bilmir, ot həkim zəif olurdu. Biraz cəmat avam olurdu. Misiş oradan da gəlib Fransadan otları şey eləyib. Bir daha sual verim sənə, sonra keçərsən. Monsieur Jordan Fransadan gəlib, düzdür? Onda poizdən gəlib, yoxsa gəmi ilə nəyinə gəlmişdi? Bana o çəkirsən, onu da hər şeyin bildi, yəni Monsieur Jordan ilə samolotla gəlib, nəyinə gəlib? Bu prızdı, yazdığı şeydir, senaryo. Monsieur Jordan. Gerçək deyil, senaryo idi prızı yalan. Atamaqa, mənim qəstim bu idi ki, Şapaz Berri, Paris-ə aparıb, əvvələn özüm onun tərbiyəsi ilə məşğul olub, bunu kralımıza tanıdıb. Burada mənim haqqımda zahir etdiyiniz yaxşılıqların və zəhmətlərin əvəzində kraldan ona bir bəxşiş alır. Haa, qardaş, bir denən görüm, hara gedirik indi biz? Sürpriz dedin, amma hara gedirik? Nədən narazısın, qardaş? Sən Iron Man insansan, Terminatorsan, hara da aparsam, indi kimin ya, dövməyə aparmıram, mən narazı olmaq. Dövməyə aparsam. Yox, hayır. İndi sənə elə yer aparacam ki, elə yer aparacam ki... Hara gedirik? Gödürk döndü, gödürk yox, döndü. Sənə deməyibilərsə, deməli, yaxşı, yox, deyibilərsə... Mənə heç kimə sən demir, biz mənə maraqlıdır, indi bilirəm. İndi 5-10 dəqiqə yeyib çatacaq, onda görürsən ki, hara gedirik, nədirsə. Ama bir dənə burası, nəyə deyə bilərəm, sənə ipucu verə bilərəm, bu sürprizdir, həqiqətən. Və hər kişinin həyatında vacib olan amillərdən biridir. Yəni ki, bu hər bir insana... Evləndirib eləmişsən. Yox, birinci onu eləyə, sonra evləndirəcəm. Bir dublindən kontrol girdi, çirkli çıxdı. Tom Cruise-dur, Leonardo DiCaprio-dur. Biləm ki, günlərlə məşqindirlər. Bunlar, yəni, həqiqətən insanlar, elə bir adamlardır var ki, qalırlar kölgədə. Sizi tanımlayana soru verin motivatiyyələr. Mənim özü motivasiya oldu insanlar. Yəni, həqiqətən də, bilsən nə motivasiya oldu? Hər bir insanda çətinlik olur. Hər bir işin adamda çətinlik olur. Ümumiyyətlə, bir boyu insanda da istəyər, xanlıq istəyər. Hər bir şey, xırdana tutmuş hər bir şey. Yəni, şəxsən mənim bu ayında, yanvar 8-32 yaşım olacaq, şəxsən mənim bu yaşda, yəni indi, bilməm, yaxşı deyilsə onu, yəni, qıralıq insanlar deyə bilər uğurlarımıza görə, bu yaşda, bu uğurlarla və
deyirəm və onu sevinirəm ki, siz kimi adam ola deyirəm də. Siz mənim üçün motivasiya oldunuz ki, axırıncı bu iki gündə biraz çətinlər yaşadı, hansı ki xarici faktorlar təsir oldu da, yəni bizim özümüzə də görə yox. Xarici faktorlar da təsir göstərdi, elə bir şeylər var ki, sən heç nə eləyə bilmirsən, deməz çox. Və sizin görüşə baxandan sonra o belə deyək də, o xaricdən gələn negativ, xaricdən gələn problemlər rahat deyək. Biz elədiyimiz motivasiya nədir? Hər bir insan eləməyə qadir. Çoxlu qadir. Amma bu cür motivasiya nədir? Mən sənə deyirəm, siz mən işləyəsin, bunu yedəmə nə üçün, mən mətəm sınmış. O da çox adam, biz mən... Sənə xəbərim var, hadisə olanda papası gəldi ki, bundan ki, bəs nə tərif qılanmış idi, papa nə olub ki, dedə şükür Allah'a dedik, o da tuağın yerindədir. Həyəsən. Eki il qabaq olub? 7 il. 21 yaşında olub. Yəni, qıslar... Formalaşmamış baxdığında insanlar. Qıslar 21 yaşında. Yəni, mən dediyim nədir, biznesi lübo insan qura bilərdi, başa düşürsən, amma bunun altına lübo insan çıxa bilmədi. Yəni, motivasiya verən insan ola bilər də, yəni həyatlar oxşaya bilər, mən belə qalqdım, plakist belə qalqdım. Amma sən sınıb, sözün əsli mənəsində sınıbda, bu cür düşündür. Turist yıxılıb, sınmamaq o başqa məsələdir. Mən maraqlı bir şey istəyirəm. O bir demək o, grük problemi, yəni ki, çox... Yəni, yəni ki, belə bir şey eləməm, sən 100%. Yox, yıqaq da bir şey izləyəm. Yəni ki, yəni ki, super bir şey alınacaq. Yəni, 100% bilirəm. Ondan biz, məsələn, sən belə bir şey edirsən, məsələn, sırf klasikada bağlıca klasikələrində belə bir şey yoxdur. Və belə buradan da belə bir şey formatı olar. Manjet kimi, şey kimi, kajirok kimi. Brüki prevrəşşəyutsa. Брюки превращаются, превращаются в брюки, в элегантные шорты. Простите, маленькая техническая неувязка. И замок. Я знаю, он технический стороны, я знаю. Просто на этой моей стенке, ты уже сырф классика ее, сырф бизнес ее. Мы же бизнес кэжуал, я знаю. И для пейджейга, и по детали, на вкладывающих для этого фалан, и он много, и будет уже монаху для этого. Sonra davam da gəl başlayaq birinci material həmişəki kimi. Həmişəki yoxlarına aşağı, çünki... Ölçüləri götürmə qalmışsınız. Давайте burada adınız, soyadınız. Altdan da siz demişkən. Terminator.